Hər vaxtınız xeyir. Günün ən aktual mövzularının müzakirə məkanı olan ATV Aktual efirdədir. Kirayə mənzillərə elektron müraciətlər artıq başladı. Bildiyimiz kimi, İpoteka və Kredit Zamanət Fondundan verilən məlumata görə, ötən həftənin cümə günündən etibarən kirayə yolu ilə ev sahibi olmaq istəyənlər artıq elektron hökumət portalında elektron kabinet yarada bilərlər. Biz bugün hazırda bu istiqamətdə görülən işlər və mövzu ilə bağlı sizləri maraqlandıran digər suallara da aydınlıq gətirməyə çalışacağıq. Həm söhbətimiz isə İpoteka və Kredit Zamanət Fondunun Kirayə Mənzil Departamentinin mənzillərin kirayə verilməsi şöbəsinin rəisi Aslan Zeynalovdur. Aslan müəllim, xoş gəlmisiniz. Xoş gəldiniz, çox sağ olun. Aslan müəllim, kifayət qədər maarifləndirmə işləri aparılsa da, təəssüf ki, bəzi vətəndaşlarımız necə müraciət etməli olduqlarını ya bilmirlər, ya da məlumatları çox azdır. Bəlkə öncə elə bu məlumatlandırmadan, maarifləndirmədən başlayaq. Müraciət etmək üçün hansı mərhələləri keçmək lazımdır öncə? Qeyd etmək istərdik ki, çox gözəl mövzuya toxundunuz. Əlbəttə, maarifləndirmə istiqamətində fond tərəfindən müxtəlif tədbirlər görülübdür. Daha doğrusu, bir sıra tədbirlər görülübdür. Hansı ki, bu tədbirlər olaraq fondun həm internet səhifəsində, həm müxtəlif sosial şəbəkələrdə bu barədə müxtəlif təlimatlar, video təlimatlar, həm kağız versiyada, həm də ki, video təlimatlar yerləşdirilibdir. Bu, həm sistemdən istifadə qaydaları ilə bağlı, həm də ümumi qaydaları özündə əks etdirən təlimatlardır. Bununla bağlı fond tərəfindən çağrı mərkəzi ilə, 1549 çağrı mərkəzi ilə insanların daimi məlumatlandırılması üçün müqavilə imzalanmışdır və hal-hazırda da bu fəaliyyət göstərməkdədir. İnsanlar rahatlıqla bütün proses barəsində məlumat almaq üçün həmin çağrı mərkəzlərinə zəng vuraraq məlumat əldə edə bilirlər. Eyni zamanda fond asan xidmət mərkəzlərlə əməkdaşlıq edir bildiyiniz kimi. Bu, iki saylı asan kommunal mərkəzidir və eyni zamanda Sumqayıt asan xidmət mərkəzləridir. Hansı ki, fondun əməkdaşları həmin ərazilərdə artıq öz yerlərində əyləşib və mütəmadi olaraq vətəndaşları məlumatlandırırlar. Bütün proses haqqında məlumatlandırırlar. Proseslər insanlar üçün rahatçılıq olsun deyə bir neçə mərhələyə bölündü. Bildiyiniz kimi, hal-hazırda artıq elektron kabinetin formalaşdırılması prosesi başlamışdır və qeyd etdiyiniz tarixdə artıq fəaliyyətə başlanışı 5-ci cümə günündən etibarən başlayıbdır və artıq bu dəqiqə olan məlumata görə 6000-dən çox vətəndaş öz elektron kabinetini formalaşdırıbdır. Və elektron kabinetini formalaşdırıb biz insanlara daha asan şəkildə elektron kabinetlərin formalaşdırılmasını vaxta müəyyən etmişik və artıq elektron kabinetini tam formalaşdırmış şəxslər asanlıqla öz müraciətlərini göndərə biləcəklər. Müraciətlərin də göndərilməsi üçün həmin vətəndaşlara, öz elektron kabinet tam formalaşdırılmış vətəndaşlara bu barədə həm elektron kabinetlərinə, həm də SMS bildiriş göndəriləcək vaxt barəsində və onun nəticəsində həmin tarixdə artıq öz elektron müraciətlərini göndərmə imkanı əldə etmiş olacaqlar. Aha. Bundan sonra vətəndaşın müraciətinə baxılır və neçə iş günündən sonra ona bildiriş gəlir? Aha. Qeyd etmək istərdim ki, ilkin olaraq müraciəti göndərən zaman vətəndaşlar, müraciət günü elan olunandan sonra müraciəti göndərən zaman vətəndaşlar müəyyən tələblərə cavab verməlidirlər. Bu fondun ilkin qiymətləndirmə tələbləridir. Bu tələblərə cavab verən şəxslər artıq öz müraciətlərini göndərə bilirlər. Həmin ilkin qiymətləndirmə tələblərini diqqətinizə çatdırmaq istəyərdim. Belə ki, ilkin qiymətləndirmə tələbi vətəndaş müraciət anına vaxtı keçmiş öhdəlikləri olmamalıdır, aktiv kirayə münasibətlərində olmamalıdır, 60 yaşdan yuxarı olmamalıdır, rəsmi gəlirləri mütləq olmalıdır. Bu tələblərə cavab verən şəxslər artıq ilkin qiymətlərin tələblərinə cavab vermiş olurlar və müraciətlərini göndərdikdən sonra həmin vətəndaşlara sistem tərəfindən avtomatik olaraq növbə təyin olunmuş olur. Və həmin vətəndaşlarla asan xidmət mərkəzlərində, bayaq da adlarını qeyd etdiyim həmin xidmət mərkəzlərində fondun əməkdaşları ilə görüş keçirilir və görüş günü təyin olunur. Görüş günü ilə də bağlı təbii ki, vətəndaşlara bildiriş göndərilir. Bu bildirişlər həm SMS bildirişdir, həm onların elektron kabinetlərinə bu bildiriş göndərilir. Həmin bildirişdə də müraciət tarixi, görüş gününün tarixi barədə məlumat, görüşə gələn zaman hansı təsdiqici sənədləri, müvafiq sənədləri gətirməlidir. Bunlara dair məlumatlar yerləşdirilmiş olur. Əgər vətəndaşa bildiriş gəlibsə, deməli artıq onun müraciəti müsbət dəyərləndirilib, doğrudurmu? Müsbət dəyərləndirib ilkin mərhələ üçün qeyd etmək istəyərdim ki, ilkin qiymətləndirmə tələblərini keçmiş vətəndaşlar növbəli əsasında görüş günü təyin olunur. Görüşə gəldikdə isə vətəndaşlar görüş günü fondun əməkdaşları tərəfindən xidmət mərkəzlərində görüş keçirilir. Görüşə gələn zaman öz təsdiqedici sənədlərini təqdim edirlər və elektron müraciətini formalaşdıran zaman daxil etdiyi məlumatları görüşü keçirən əməkdaş tərəfindən bir daha vətəndaşa göstərilir ki, həmin ərizəni təsdiq etsinlər.
Ərzəçi həmin öz məlumatlarını təsdiq etdikdən sonra artıq onun müraciəti təsdiq olmuş hesab olunur və daha sonraki mərhələdə vətəndaşların qiymətləndirilməsi çox sadə həyata keçirilir və həmin vətəndaşlar qiymətləndirilərkən heç bir məhdudiyyət qoyulmur. Belə ki, həm subay, həm evli fərq etməz, həmin vətəndaşların hər biri eyni meyarlar əsasında qiymətləndirilir. Sadəcə qiymətləndirmə zamanı kredit öhdəliklərinə, yəni vətəndaşın kredit tarixçəsinə əsasən qiymətləndirmə meyarları tətbiq olunur. Bunlar həm müsbət kredit tarixçəsi, qənaətbəxş kredit tarixçəsi və mənfi kredit kateqoriyalarına bölünür. Belə ki, müsbət kredit tarixçəsi olan vətəndaşlar qiymətləndirilən zaman onlardan aylıq yaşayış minimumu, adam başına düşən ailə üzvləri də daxil olmaqla, yaşayış minimumu tətbiq olunmur. Bu zaman onların rəsmi gəlirlərindən həmin yaşayış minimumu çıxılmır, daha doğrusu yaşayış minimumu tətbiq olunmur, yalnız onlardan kredit öhdəliyi üzrə aylıq ödənişləri çıxılır. Qənaətbəxş kredit tarixçəsinə malik olan şəxslərdə isə yaşayış minimum 50% tətbiq olunur xərc olaraq və oradan da həminki kimi aylıq kredit ödənişləri, yəni ki, öhdəlikləri çıxılır. Mənfi kredit tarixçəsində aid olan şəxslərdə isə 100% həcmində yaşayış minimum tətbiq olunur xərc olaraq və eyni zamanda onlardan da kredit öhdəliyi çıxılır. Və bu proses tamamlandıqdan sonra 5 iş günü ərzində ərzəçinin qiymətləndirməsi tamamlandıqdan sonra vətəndaşlara aylıq maksimal məbləğ, ödəniş məbləği və müddət müəyyən olunmuş olur. Və bundan sonra da vətəndaşa bu barədə bildiriş göndərilir. Bu bildiriş də təbii ki, həm SMS formasında, həm də elektron kabinetinə yerləşdirilmiş olur. Və artıq vətəndaş bu bildirişi aldıqdan sonra, fondun müvafiq razılıq qərarını aldıqdan sonra yaşayış sahəsinin seçim hüququ əldə etmiş olur. Bəs vətəndaşın adına artıq mənzil varsa, bəli, yenə də bu kirayə yolla mənzil mexanizmindən istifadə edə bilərmi o hüquqdan? Tamamilə düzdür. Yəni ki, vətəndaşların öz adına mənzillər olsa belə, hətta ipotek kreditlərindən yararlanmış olsalar belə, kirayə mənzil yaşayış sahəsini satma öhdəliyi kirayə mənzil mexanizmindən istifadə edə bilərlər. Yetər ki, aylıq rəsmi gəlirləri buna imkan versin. Tamamilə düzdür. Tamamilə düzdür. Bəs mənzillərin sayı nə qədərdir? Bildiyimiz qədər deyəsən bu dəfə bir qədər artırılıb mənzillərin sayı. Ümumiyyətlə bazarda tələblə təklif öyrənilibmi? Ümumiyyətlə mənzillər alınarkən bu keçirilmiş sorğular əsasında da vətəndaşlar aparılmış sorğular əsasında da mənzillər müvafiq ərazilərdə alınıbdır. Bildiyiniz kimi hal-hazırda Bakı şəhəri, Sumqayıt və Xırdalan şəhərlərində mənzillərimiz var və mənzil fondu da mütəmadi olaraq artırılmaqdadır və bayaq da qeyd etdiyiniz kimi ümumiyyətlə mənzillərimiz bir ay əvvəl 331 sayda mənzil var idi. Hal-hazırda 530-a çıxarılıbdır və bu mənzillərin sayı da ilin sonuna kimi bir neçə dəfə artması gözlənilir. Bəs mənzillərin qiymətində hər hansı dəyişiklik yoxdur ki? Yəni, kirayə mənzil mexanizmi ilə satılacaq mənzillərin minimal aylıq ödənişləri əvvəlki kimi qalırdı? Bəli, əvvəlki kimi qalır. İstəyirsiniz bir daha vətəndaşların diqqətinə çatdıraq. Bakı şəhəri üzrə minimal aylıq ödəniş 411 manat, Sumqayıt üzrə 297, Xırdalan şəhəri üzrə isə 333 manat təşkil edir. Bəs hər hansısa fors major hallarında necə? Tutaq ki, vətəndaş ödəniş edə bilmir, əmək qabiliyyətini itirib, tutaq ki, vəfat edib, o zaman mənzil müqaviləsi üzrə hüquqlar vətəndaşın vərəsəsinə keçə bilirmi? Tamamilə düzdür. Biz vətəndaşlara bu kimi şərait yaratmışıq. Belə ki, 3 ildən sonra vətəndaşlar, aylıq ödənişini ödəyə bilməyən vətəndaşlar öz öhdəliklərini digər şəxslərə ötürə bilirlər. Yəni, bu kimi fondun şərtləri var. Yəni, bunlar da müqavilə ilə, qaydalarla təyin olunub, təsdiq olunubdur. Yəni, hər şey nəzərdə tutulub. Əlbəttə, insanlar üçün hər bir şərait yaradıb. Bayaq da vurguladığınız kimi, vərəsəlik hüququ olan şəxslər belə, vərəsəlik əsasında həmin mənzillər, kirayə ödənişləri vərəsəyə keçə bilir. Aslan müəllim, tutaq ki, vətəndaşın müraciəti müsbət dəyərləndirildi. Bundan sonra ödəniş etmək üçün nə qədər vəsait tələb olunur? Fondun rəsmi razılıq qərarını almış vətəndaşlar, hansı ki, elektron bildiriş formasında, elektron kabinetlərinə yerləşdirir. Orada onların aylıq maksimal ödəniş məbləği və müddəti göstərilir. Həmin ödəniş məbləğinə və müddətə görə vətəndaşlar elektron ipoteka və kredit zəmanət sistemində kirayə mənzil, yaşayış sahəsini satma öhdəliyi kirayə mənzil elektron kabinetinə daxil olmaqla yaşayış sahəsinin seçim ekran bölməsinə daxil ola bilir. Həmin bölmədə mövcud mənzillərin siyahısını, yaşayış sahəsinin siyahısını görə bilir və həmin yaşayış sahələrinin siyahısından öz istəyinə uyğun olan hər hansı bir mənzili seçim hüququ əldə etmiş olur. Və həmin mənzillərdən birini 3 iş günü ərzində seçməlidir. Yəni vətəndaş 3 iş günü ərzində müddət tanınır. O müddət ərzində yaşayış sahəsini seçdikdən sonra, əmin olub seçdikdən sonra onun yaşayış seçimi təsdiqlənmiş olur. Daha sonrakı prosesdə isə artıq rəsmiləşdirmə mərhələsinə keçirilir. Rəsmiləşdirmə mərhələsi barəsində də fond ərizəçilərə məlumat göndərir. Rəsmiləşdirmənin tarixi və rəsmiləşdirmənin aparılacağı asan xidmət mərkəzi. Həmin proses də asan xidmət mərkəzlərində aparılır və rəsmiləşdirmə aparıldıqdan sonra ərizəçilər artıq
kirayəçi hüququnu qazanmaq üçün 3 iş günü ərzində qabaqcadan ən azı 10 aylıq ödənişin ən azı 12 mislini ödəməlidirlər. 3 iş günü ərzində qabaqcadan ödənişi ödəyən vətəndaş ərzəçilər artıq kirayəçi statusuna qazanırlar və kirayə müqavilələri qüvvəyə minmiş olur. Və daha sonraki mərhələdə isə kirayə müqaviləsi üzrə imzalanmış kirayə müqaviləsi üzrə təyin olunmuş müddət ərzində təhvil təslim işləri aparılır və mənzil vətəndaşın istifadəsinə təhvil verilir. Təbii ki, biz bütün məqamlara toxuna bilmədik. Odur ki, vətəndaşlar müraciət etmək istəsələr, hansı ünvana müraciət etsinlər, əlavə məlumat almaq üçün? Vətəndaşlar əlavə məlumat əldə etmək üçün 1549 çağrı mərkəzlərinə zəng vuraraq məlumat əldə edə bilərlər. Eyni zamanda asan xidmət mərkəzləri, 2 saylı asan kommunal xidmət mərkəzi və Sumqayıt asan xidmət mərkəzlərində fondun əməkdaşları tərəfindən mütəmadi olaraq vətəndaşların qəbulu keçirilir və maarifləndirmə məsələləri, maarifləndirici məlumatlar verilir. Aslan müəllim, çox sağ olun. Maarifləndirici söhbətə görə təşəkkür edirik. Siz sağ olun. Şükürəm ki, faydalı oldu vətəndaşlar üçün. Sağ olun. Bu qədər. Bizə ayrılan vaxt burada başa çatır. Biz bugün dövlətin daha bir sosial layihəsi olan az təminatlı ailələr üçün yaradılmış yeni unikal şansdan, yəni şəxsi mənzil almağı nəzərdə tutan sadələşdirilmiş yeni sistem, onun şərtləri və üstünlükləri haqda söhbət edirdik. Qonağımız isə İpoteka və Kredit Zəmanət Fondunun Kirayə Mənzil Departamentinin mənzillərin kirayə verilməsi şöbəsinin rəisi Aslan Zeynalov idi. Sabah eyni vaxtda, eyni məkanda bizi mütləq gözləyin, çünki biz yalnız aktual olanları deyirik. Salamat qalın.